bir yeni məhsul var idi. Hər hansı bir məhsul daha dərind endirimlə təqdim olunurdu. Bu aksiyanı artıq bilirdiz. İndi isə 13-dən 26-sına kimi bir neçə məhsullar, sizin sevimli məhsullarınız endirimlə təqdim olunacaq. Həmişəki kimi heç nə dəyişmir. Onlardan Uy, yanaqım bu miras mişili, пусть предатель увидит. Ну, не будем сейчас об этом. А 1 iyundan siz artıq bunları bu, bu aksiyadan yararlana bilərsiniz. Bu da o deməkdir ki, məhsullarımız da yetərincə anbara gəlir. İnşallah hələ gələcək də. Şirkətimiz də bunun üzərində çalışır və ə, hər bir kəs bax bir daha da yeni insanları dəvət etməklə, qrup və komandası ilə inkişaf elətdirməklə, sevilən məhsulları daha böyük endirimlə əldə etməklə ə, çox böyük nailiyyətlər əldə edəcək. Mən buna inanıram. Yetər ki, siz istəyəsiz, yetər ki, bax düşünməyəcəksiz ki, ay istidi, ay nə bilim bu günləri nə bilim boynum ağrıyır, kimi idi dünən də, duzlar, quzlar yığışıb boynum ağrsaydı və əlaxı kondisioner vardı da indi də hamımızın boynu ağrıyacaq da bir tər özümüzü toparlaq və öz bizə sübut eləyək ki, biz bunu bacardıq və biz bunu etdik və biz bunu edəcəyik də. Mən buna inanıram, bilirəm ki, elə də olacaq. Üzr istəyirəm, su içib. Və biz davam edirik. Mənim bir sualım var. Dəvətləri biri 9-cu kataloqda, biri 10-cu kataloqda iləsə, xeyr, bir kataloq ərzində 2 yeni məsləhətçiniz olmamalıdır, 1-ci səviyyədə isə aha dəvamıdır. Bir OC məhsullarının komplimenti olduğu timində bizdə qalır 180 manatlıq BOC məhsullarını kataloq qiyməti ilə sifariş vurduqda növbəti kataloq sizə 10% şirkət tərəfindən kompliment hesabınıza oturacaqdır. Ona görə də sizin bundan da bu aksiyadan da yararlana bilərsiz. Və Faberlik hadisələri haqqında danışmaq istəyirəm.